Salam uşaqlar, Müəllimlər Birliyi Riyaziyyat kanalında xoş gördük hər birinizi. Demək, bu günləri Güvən Nəşriyyatın 5-7-ci siniflər 2025-ci il nəşr kitabında natural ədədlər bölməsində A variantında 60-dan sonrakı testlərin demək, izahına baxacağıq sizinlə. 61-dən 120-yə qədər olan testlərin izahına baxacağıq. Qeyd edim ki, ona qədər olan testləri MB Tədris Mərkəzinin öz kanalında var. Videonu bəyənin, kanala hökmən abunə olun. Çünki bu yöndə sizin yaş qrupunuza uyğun həm çoxlu testlər, həm də ki, qısa videolar çəkəcəyik. Test izahı, həm dərs izahı olacaq, həm test izahı olacaq, həm də ki, qısa videolar olacaq. Düşünürəm ki, sizin üçün çox fayda olacaq. Abunə olsaz, demək, onu görmə imkanımız olacaq. Demək, 61-ci suala baxırıq. 61-ci sualda deyir ki, vuruqlara ayırma sxeminə hansı doğru deyil? 24-ü 2 vur 12 şəklində göstərə bilərik. 12-də 2 vur 6 deməkdir. 6-da 2 vur 3 deməkdir. Demək, A doğrudur. Bizdən səhv istəyir. Ona görə A çıxdı. B variantında 30-un əvəzinə 2 vur 15 yaza bilirik. 15 də 3 vur 5 deməkdir. Doğru olduğuna görə B-ndə çıxır. Çünki yanlış axtarırıq. 2 vur 30 60 edər, amma burada 70-dir. Demək ki, A, C səhvdir. Bizə də səhv lazım olduğuna görə elə onu cavab olaraq götürürük. Növbəti suala baxırıq. Növbəti sualda deyir ki, demək, 180 ədədini vuruqlara ayırma sxemində verilənlərdən hansı doğru deyil? Sxemdən hansı doğru deyil? Yəni, bu verdiyi sxemlərdən soruşur ki, hansı doğru deyil? Burada 180 ədəd vuruqlara ayırma sxeminə baxırıq ki, 180-i 6 vur 30 şəklində göstərmək olar. 6-da 2 vur 3 deməkdir. 30-da 5 vur 6 deməkdir. 6-da 2 vur 3 deməkdir. Bu doğrudur, amma səhvi axtarırıq. Ona görə də götürmədik A variantı. B variantında 12 vur 15 vur 12 eləyər 180. 15 də 3 vur 5 deməkdir. 3 vur 6 18 eləyər, amma burada 12 kimi göstərilib. Demək səhvdir. Səhv olduğuna görə B variantı olur 62-də cavab. 63-cü suala baxırıq. Deyir ki, vuruqlar məsələn yenə eyni tipli sualdır. 80 22 vur 40 göstərmək olar. 40 da 2 vur 20 deməkdir. 20 də 2 vur 10 deməkdir. 10 da 2 vur 5 deməkdir. Doğru olduğuna görə götürmürük. Çünki səhv istəyir, yenə qeyd edirəm. 62 vur 30 deməkdir. 2 vur 10 20 edər. 30 yox. Ona görə də bunu belə vursa cavabı 20 eləyər. Amma burada 30 kimi göstərilir. Səhv olduğuna görə doğru cavabdır. 63-ü də dedik. 64-cü suala baxaq. 64-cü sualdan etibarən biraz üslub dəyişir. Demək, yəni daha doğrusu başqa yöndə olacaq suallar. Deyir ki, 64-cü sualda deyir ki, 150 ədədinin neçə sadə vuruğu var? Demək, 150 ədədin vuruqlara ayırıq uşaqlar. 2-yə bölsəz 75-dir. 75-i 2-yə bölsəz, daha doğrusu 5-ə bölsəz 15-dir. 15-i 5-ə bölsəz 3-dür. Demək, 3-ü 3-ə bölsəz 1. Demək, 4 dənə sadə vuruq var. İndi burada siz fikirləşə bilərsiniz ki, deyərsiniz ki, müəllim, axı bu vuruqların içərisində deyək ki, bu vuruqlar idi. Bu vuruqların içərisində 1-də var. Məsələn, 1-də vuruqdur. Bir dənə vuraq 1-də yazmaq olar. Burada bizə deyir ki, sadə vuruqlar tapın. Ona görə vuraq bir vuruğun götürməyəcəyik. Doğru cavab 64-də B alınır. 180-də də eyni qaydada işləyirik. Demək, yazırıq 180, sonra da onu vuruqlara ayırırıq. 2-yə bölsəz 180-i 90 eləyər. Onu da 2-yə bölsəz 45-dir. 5-ə bölsək 9-dur. 9-u 3-ə böləndə 3-dür. 3 3-ə 1-dir. Burada da görürük ki, 5 dənə sadə vuruq soruşduğuna görə sadə vuruq var. Doğru cavab 65-də A alınır. 66-cı sualda 100 ədəd üzrə soruşur eyni sual. Yenə də sadə vuruq deyib. Burada diqqətli olmalıyıq, çünki sadə vuruqdan söhbət gedir. Sadə deməsə, məsələn, 1-i də əlavə edə bilərsiniz. Çünki 1 də vuruq sayılır. Burada 2-yə bölsəz 50-dir, 2-yə bölsəz 25-dir. 25 özə fikir verin uşaqlar. Burada deyir müxtəlif sadə vuruq. Müxtəlif. 5-ə bölsəz 5-dir, 5-i 5-ə bölsəz 1-dir. Demək, müxtəlif sadə vuruqlar götürsə, əgər müxtəlif götürməliyiksə, məsələn şərtinə görə 2-dən bir dənə, 2-lər 1 götürəcək, 5-lərdə 1. Yəni 2 dənə sadə vuruğu var. Doğru cavab olacaq B variantı. 67-ci suala baxırıq. 67-də deyir ki, 1800 bu dəfə ədədini soruşur ki, müxtəlif sadə vuruqların sayı 1800, yəni eyni qaydada 1800-ü bayaqçının üzərində də yaza bilərdik, amma təzədən yazıram ki, tam aydın olsun. 900 edər. 2-yə bölünsə 450-dir, 2-yə bölünsə 225-dir. 225-i 5-ə bölsəz 45 edər, 5-ə bölsəz 9-dur. 9 3-ə bölünəndə 3-dür, 3 3-ə 1-dir. Demək, alınır ki, vuruqları, müxtəlif sadə vuruqları 2-lər bir dənə üzərinə gəlirik, 5-lər 2 dənə üzərinə gəlirik, 3. Yəni, daha doğrusu 1 gəlirik, doğru cavab 3 eləyir. Yəni, 3 dənə olur, ona görə də D variantı 67-də doğrudur.
68-də deyir, aşağıdakı ədədin hansı iki müxtəlif sadə vurğu var? Və burada 32 məsələn nə edir uşaqlar? Yəni 5 dənə 2-nin bir-birinə vurulmasıdır. Yəni 2 üstü 5-dir. Burada müxtəlif sadə vurğuların sayı 1 dənədir. Burada 30-da məsələn 6 vur 5-dir. 6-da 2 vur 3 eləyər. 1-də 5. Müxtəlif sadə vurğu sayı 3 dənə eləyir. Bu doğru cavabdır C-dir. Çünki bu 7 vur 4 eləyər. 4-də 2 vur 2 üstü 2 deməkdir də. Yəni müxtəlif ədədlər götürəndə 2 dənə müxtəlif ədəd var. Burada isə 5 vur 5-dir, müxtəlif deyil. Burada müxtəliflərin sayı 1-dir. Yəni 2 dənə deyil də, müxtəlif olmaq üçün o fərqli olmalıdır bir-birindən ona görə. Burada doğru cavab oldu C variantı. 68-ci suala da baxdı. 69-a baxaq. Vuruq şəklində verib. Deyir ki, bu vuruqda olan ədədlərin neçə müxtəlif sadə vuruğu var. Demək, 6-nı götürərsiniz 2 vur 3 şəklində, 7 yerində qalır. 35-in əvəzinə də 5 vur 7 yazarıq. Müxtəlif sadə vuruqları istədiyinə görə 2-ni götürərsiniz, 3-ü götürərik, 5-i götürərik. 7-dən 2 dənə də 10 əvəzinə 1-ini götürəcəksiniz. Ümumilikdə 4 dənə alınır. B variantı doğrudur. 70-ci sualda da eyni tipli sualdır. Deyir ki, müxtəlif sadə vuruqların sayını tapmağı tapşırır bizə. 6-nın əvəzinə 2 vur 3 yazarsınız. 10-un əvəzinə 2 vur 5 yazarıq. 9-un əvəzinə də 3 vur 3 vur 5 yazarıq. Onda alınar ki, müxtəlif sadə vuruq dediyinə görə bu 2-lərin əvəzinə 1 yazıram bura. 3-lərin əvəzinə plus 1 yazıram. 5-lərin əvəzinə plus 1 dənə də 1 yazıram. 3 dənə müxtəlif sadə vuruq var. Doğru cavab B. Yenə də neçə sadə bölən sadə vuruq eyni anlama gəlir. Burada 99-u götürsəz 9 vur 11 kimi götürmək olar. 9-un əvəzinə də 3 vur 3 götürərsiniz. 121 isə 11 vur 11 götürmək olar. Müxtəlif sadə ədədin neçə sadə böləni var? Neçə dənə sadə böləni bizdən soruşur. Bir də üstlərin əvəzinə bir dənə 3 götürərik. 11-lərin əvəzinə də bir də 11. 2 dənə sadə. Hər ikisi də sadə ədəddir. Demək 2 dənə sadə böləni var. 72-də yəni bu 3-dən 2 dənə də bir dəfə 3 belə deməyəcək ki, məsələn bu bir dənə 3 böləni var, sonra bir dənə də 3 böləni var, sonra bir dənə 11 böləni var. Belə demək doğru deyil də. Yəni 3 3-ə bölünür, bir də 11-ə. O sualın şərtinə görə ikisini götürəcəyik. 6-nın əvəzinə uşaqlar yazarıq ki, 2 vur 3. 18-in əvəzinə yazarsınız ki, məsələn 9 vur 2 18 eləyir, amma 9-da 3 vur 3 göstərmək olar, sonra da 2. Bu ifadə nə eləyir? 3 vur 2 18 eləyir. 25-in əvəzinə də 5 vur 5 yazarıq. Neçə sadə böləni var? Sadə bölənləri soruşduğuna görə demək uşaqlar. Burada yenə 2-lərin əvəzinə bir dənə 2 götürəcəyik. 2. 3-lərin əvəzinə bir dənə 3 götürərik. 5-lərin əvəzinə də bir dənə 5. 3 dənə sadə böləni var. 72-nin cavabı buna görə A variantı olacaq. 73-cü suala baxaq. Deyir ki, 24 ədədin natural bölənlərinin sayını tapmağı bizdən soruşur. Ədədin natural bölənlərinin sayını tapmaq üçün biz düsturdan istifadə edirdik, xatırlayırsınızsa. M bərabərdir A üstü N, B üstü K düsturu var idi. Burada deyirdik ki, əgər bu ədədi bu formada göstərə bilsək, A üstü N, B üstü K şəklində göstərəndə ki, biz bunu rahatlıqla eləyə bilərik, çox asandır. 24-ü yaza bilərsiniz 8 vur 3, 8-də 2-nin kubu deməkdir. Vuraq 3-ün üstü 1. İndi bax bu A üstü N, B üstü K şəklində göstərdik. İndi bunların natural bölənlərin sayını tapanda 3-ün üstünə 1 gəlirdiniz. Onu vururdunuz bu 1-in. Yəni hər iki halda yuxarıdakı qüvvətlərin üstünə 1 gəlib bir-birinə vururdunuz. Yəni düstur belə idi. N plus 1 vuraq K plus 1. Yəni ki, burada düstur kimi biraz sizi çaşdırarsa, onda ədəd kimi rahat deyə bilərəm sizə ki, 3-ün üstünə 1 gəlirsiniz, 3 plus 1. Onu vurursunuz, 1-in üstünə 1 gəlirsiniz, 1 plus 1. Yəni hərəsinin üstünə 1 gəlirsiniz. 4 vur 2 eləyəcək, o da 8. Demək, natural bölənlərin sayı 8-dir. 74-cü sualda deyir ki, 144 vur 18 ədədinin neçə natural böləni var? Natural bölənlərin tapmaqdan ötürü, məsələn, götürək burada 144-ü belə vuruqlara ayıraq. 72 eləyər. 2-yə bölsəz 36-dır. 2-yə bölündə 18-dir. 2-yə bölsəz 9. 9 3-ə bölündə 3. 3 3-ə bölündə 1. Sonra isə bu 18-in vuruqlara ayrılması. O da bilirsiniz ki, 9 vur 2 deməkdir. O da yəni əvvəl bu 144-ü yazaq. 2-nin üstü 4 dənə 2 var da. Bir dənə fikir verin. Burada 4 dənə 2 var. 2 üstü 4 vuraq. Demək 2 üstü 4 vuraq. 3-ün kvadratı. Bu 144-ün əvəzinə budur.
İndi 18-in əvəzinə yazırıq ki, 9 vur 2, yəni 9 da 3-ün kvadratı deməkdir. Vuraq 2. Birləşdirsək eyni yazsaq, onda 2-nin üstü 5 alınır. Vuraq 3-ün üstü demək 4-ə. Demək bizim düsturda alınıb ki, bu ki bizdə düstur vardı bu. Natural bölənlərin sayını tapanda n bərabərdir. Düsturu xatırlayırsınızsa orada belə idi. Biraz bundan əvvəl danışdıq da biz o. A üstü n vuraq B üstü K düsturu vardı. Görürsünüz, indi biz bunu bu şəkildə göstərə bilmişik bu ifadəni. Düzdür? 2 üstü 5 alınıb, vuraq 3 üstü 4-ə. İndi bunun cavabını tapanda qüvvətlərin hərəsinin üstünə 1 gəlib, bunun üstünə bir dənə 1 gəlirsiniz, bir də bunun üstünə gəlirsiniz. Sonra da onları bir-birinə vuracaq. Demək alınır ki, 5 plus 1 vuraq 4 plus 1. Plus 1. Yəni ki, buradan alınır 6 vur 5, o da bərabərdir 30. Demək, natural bölənlərin sayı 30 olur. B variantı doğrudur. Sonraki suala bax. 54 ədəd natural bölənlərin sayını tapın. Yenə də eyni qaydada. 54-ü vuruqlara ayırırıq uşaqlar. Demək, vuruqlara ayırırsınız 54 eləyəcək, demək, ayıraq istəyirsiniz. Belə şifahi də demək olardı, amma ayıraq ki, asan da olsun. 2-yə bölsəz 27-də 3-ə böləndə 9, 3-ə bölsəz, üstü 3-ə bölsəz 1. Demək, 2 vuraq 3-ün üstü 3-ün kubu şəklində göstərmək olar. Yuxarıda istifadə elədiyimiz həmin o düsturu yerinə yazsaq bir dairədən təzədən. Yazarıq ki, n bərabərdir A üstü n, B üstü K. Düzdür? Biz həmin bu ədədi o şəkildə göstərə bilmişik də. 2-nin üstü 1, vuraq 3-ün üstü 3. Yəni 3-ün kubu. Bunun da cavabını tapanda hərəsinin üstünə 1 gəlib bir-birinə vururduk. 1 plus 1 vuraq 3 plus 1 yazsaz, doğru 2 vur 4, o da bərabər 8 A variantı. 76-cı sual. 2 müxtəlif sadə ədədin hasili neçə natural böləni var? Baxın, fikir vermişlər. 2 müxtəlif sadə ədədin hasilini neçə natural bölən? Neçə natural sadə bölən deməlidir. Sadə desə biri götürməyəcəksiniz. Onu iki formada fikirləşmək olar. Məsələn, sadə ədəd vur sadə ədəd. Burada mən bu şifahi dediğimi deyə bilərsiniz, amma düsturla da tapacağıq. Hər ikisi halda mümkündür. Şifahi fikirləşirik ki, 1 bölən budur, 1 bölən budur, bir də bunların bir-birinə hasili. Demək, 1 bu sadə, sonra digər sadə ədəd. Plus bunların hasili, yəni ümumi qiyməti. Plus bütün ədədlər 1-ə bölündüyünə görə 1. Demək, doğru cavab C-dir. Amma sadə olduğuna görə belə dedim. Amma biraz düsturla hesablasaq, onda deyirik ki, məsələn, 2 dənə sadə ədəd götürün, biri 7 olsun, biri 3. Ədəd bunların hasili şəkildəsə, demək, bunların qüvvəti bu 1-dir, bu 1. Bunların natural bölənlərin sayını tapanda n bərabərdir A üstü n, B üstü K düsturuna istinad eləsək, onda bu n buna bərabər olur. Burada qüvvətlərin hərəsinin üstə 1 gəlib bir-birinə vurursa. Yəni 1 plus 1 vuraq 1 plus 1 alınır. O da bərabərdir 4-dür təbii ki. Növbəti suala baxaq. Demək, növbəti sualda deyir ki, 12-dən kiçik və 12 ilə qarşılıq sadə olan ədədlərin sayını tapın. Demək, uşaqlar, sizə bir düsturu xatırladacağım. Belə bir düstur keçmişsiniz dərslərdə. Demək, belə idi ki, demək, n bərabərdir A üstü n, B üstü K şəklində ədədi göstərəndən sonra həmin ədəddən m ədədindən kiçik, amma onunla qarşılıqlı sadə olan ədədlərin tapanda, sayını tapanda belə bir düsturdan istifadə edirdik. A üstü n vur B K, B üstü K vuraq. 1 minus A bölünsün. 1 bölü A vuraq. 1 minus 1 bölək B. Belə bir düstur var. Həmin düsturu tətbiq eləsək, onda 12-ni, bu 12 ədədin, belə bu hissəni silirəm. Daha doğrusu qalsa yaxşı olardı, çünki ona istinad eləyərik. Demək, bu hissənin əvəzə bu formada göstərmək üçün yazarıq n bərabərdir. 12-nin əvəzinə biz ki 12 3 vur 4-dür. Yəni 2-nin kvadratı vuraq 3 şəklində göstərmək olar. Onu da düsturda yerinə yazsaq, elə olduğu kimi yazırıq. 2-nin kvadratı vuraq 3, vuraq mötərizə açırıq. 1 çıx. Bu 1 bölü 2. Düstur özü belədir də, ona görə 1 minus, bax bu 1 bölək 3-ə. Bu formada. Onda alınır yenə həllinə gəlsək, buradan 2-nin kvadratı əvəzinə, daha doğrusu 2 yazırıq, 2-nin kvadratı vur 3, mötərizənin içərisində bu ifadənin qiyməti, uşaqlar, bu hissədə eləyəcək 2-də 1, çünki 1-dən 2-də 1 çıxacaqsınız, vuraq, bu hissə 1-dən 3-də 1 çıxanda da eləyəcək 3-də 2. İndi bunlar ixtisar getsə, bununla da bu ixtisar getsə, onda bizdə qalır 2-nin kvadratı, o da 4 eləyir. Demək, doğru cavab B variantı.
Demək uşaqlar, keçək 78, 56-dan kiçik və 56 ilə qarşılıqlı sadə olan ədədə yenə eyni qaydadan istifadə edəcəyik. Həmin düstur bir də yazaq ki, biraz daha yaxşı yadda qalsın. Belə idi ki, demək, deyirdi ki, M ədədin A üstü N, B üstü K şəklində göstərəndən sonra demək 56 ədədindən kiçik və onunla qarşılıqlı sadə olan ədədləri tapanda, sayını tapanda onda biz yazırdıq A üstü N, B üstü K vuraq 1 minus A, 1 minus 1 bölü A vuraq 1 minus 1 bölü B. Bu düstur belədir. Onda bunu tətbiq eləyəndə bu eləmək üçün biz bu ədədi bu formaya salmalıyıq. M bərabərdir 56-nı buralara ayırırıq. 56-nı bölürsüz 2-yə 28, 2-yə böləndə 14, 2-yə bölsəz 7, 7-yə böləndə 1. Demək 56 ədədin 2 kubu vur 7 şəklində göstərmək olar. Bu düsturu tətbiq eləyəndə A üstü M, B üstü K, yəni bunu olduğu kimi yazırıq bura. 2-nin kubu vur 7. Mötərizə bir dəfə 1 minus 1 bölək bu 2-nin əvəzinə 2 vuraq. Bu 7-nin daha doğrusu 7-nin əvəzinə 7, 2-ni, yəni əvəzinə yox 2-ni. 1 çıxaq 1 bölü 7. Bu belə bir formaya salsaz bu hissənin həllindən nəticəyə gəlmək olar. Bunun həllində çıxacaq burada mötərizədə alınacaq ki 2 kubu vur 7 vuraq. Bu hissənin əvəzinə 2-də 1. Çünki 1-dən 2-də 1 çıxanda 2-də 1 qalır. Vuraq. 1-dən 7-də 1 çıxanda da 7-də 6 qalır. Onda İxtisar eləsəz 7 ilə 7 gedər, 2 ilə 3, 6 gedərsə, onda burada qalır 3. Olur 2 kubu vur 3. 2 kubu 3-ə vuranda, yəni 8 vur 3, o da bərabər 24. Doğru cavab B variantı alınır 78-də. 79-un suala baxaq. Nəhayət bu Əkob əboba gəlib çata bilmişik. Əkob əbobda nə deyir? Əbobdur daha doğrusu. Əbobda deyir ki, iki ədədlər verilib, həmin ədədlərin əbobunu tapmağı bizdən soruşur. Yəni ki, ən böyük ortaq böləni. Biz nə edirik? Bunun üçün 72-ni hər ikisinin ayrılığı da buralara ayırırsınız. 72-ni 2-yə bölsəz 36 alınacaq. 2-yə bölsəz 18-dir. 2-yə bölsəz demək, buradan alınacaq 9. 9-u 3-ə böləndə 3 alınır. 3-ü 3-ə bölsəz 1. Sonra keçək digərinə. 220-ni. 220 cüt ədəd olduğuna görə bunu 2-yə bölsəz 110-dur. Onu da 2-yə bölsəz 55. 55-i 5-ə böləndə 11. 11-i 11-ə böləndə 1. Deyirdi ki, eyni vuruqlardan sayı az olanı götür. Yəni burada da 2 vuruqlar var, burada da. Sayı az, ən az 2-dir. Yəni 2 dənə vuruq götürərik. 2 vur 2. Əbəbi tapanda belə eləyirik. Bu 2 artıq qalır, o qalsın. Sonra başqa bir-birində, məsələn, burada 3 var, digərində yoxdur deyə götürməliyik. 3 var, yoxdur, götürməliyik. 5 burada var, digər tərəfdə yoxdur. 11 var, digər tərəfdə yoxdur. Demək, bunların əbəbi eləyəcək A variantında 4. 79-un cavabı A variantı. Sonra demək 80-ci sualda 2 ədəd verilib, əbəbu soruşur. Yenə dediyim kimi bunu demək yazarıq 64, daha doğrusu 63. 63. Bilirsiniz ki 9 7 63 eləyir. Ona görə də bunu 9-a, daha doğrusu 7-yə bölsəz 9 eləyəcək. 9 3-ə böləndə 3-dür, 3 3-ə böləndə 1. Demək 63-ü yaza bilərik bu formada. Sonra keçək digərinə. 84-ü vuruqlara ayırırıq. 84-ü vuruqlara ayıranda da yazarıq 84 bölə 2-yə 42 bölə 2-yə 21 3-ə bölsəz 7, 7-yə bölsəz 1. Demək birinin vuruqlara ayrılışında 2 7 vur 3 vur 3 alınıb, o biri 2 vur 2 vur 3 vur 7. İndi bir dənə hər ikisində olan bir 3 var və hər ikisində olan bir 7 var. Demək ki, bunların ortaq ən böyük ortaq böləni, yəni əbobu 3 vur 7 olacaq. Yəni siz elə götürməlisiniz ki, hər ikisində olsun da. O da ki, təbii ki, 21-dir. 80-də D variantı. Yenə əbob hesablamaq tapşırığı var. Həmin tapşırığı eyni qaydada həll edirik. 24-ün vuruqlara ayrılışı 2-yə bölsəz 12, 2-yə bölsəz 6, 2-yə bölsəz 3. 3-ə bölsəz 1. Sonra keçdik digərinə. 36-nın vuruqlara ayrılışı 2-yə bölsəz 18, 2-yə bölsəz 9, 3-ə bölsəz 3, 3-ə bölsəz 1. Demək, birini buradan əbob tapanda elə eləməliyik ki, hər ikisində olsun. Yəni, burada 1, 2 var, onun əvəzinə bir dənə də 2 var. 2 var, əvəzinə 2 var. Demək, 2 dənə 2-nin əvəzi var. Ən az olanı götürərsiniz. 2 vur 2. Digərində 2-nin sayı 3 dənə idi. Biri artıqdır, onu götürmür. Yəni, elə eləməliyik ki, tayı olsun da. Məsələn, bunun bu tayı var, bunun da bu tayı var. Belə deyək.
cüt formada olsun da hər ikisində olsun. 1-2 varsa onun əvəzinə bir dənə 2 var. Burada 1-2 var, onun əvəzinə bir dənə 2 var. Demək 2 dənə 2 götürə biləcəyik. Çünki ikisinin əvəzi var. Amma məsələn bu üçüncü 2 burada var, digərində yoxdur. Demək biz bunu götürməməliyik. Sonra keçdik 3-ə. Burada 3 var, əvəzinə burada bir dənə də 3 var. Azı. Bax görürsüz, burada 2 dənə 3 var, burada isə bir dənə 3 var. Azı götürürük, bir dənə 3-ü. Vuraq 3. Alınır 12. Doğru cavab D variantı. 81-i də elədik. 82-ci suala baxırıq. 82-ci sualda deyir ki, AB ədədlərinin A ədədi B ədədinin bölənidir. Əbov AB-ni tapıb. A ədədi B ədədinin bölənidirsə, A ədədi B ədədinin bölənidir. Bir ədəd digərini bölədirsə, onun əbobu sayılır. Yəni məsələn, burada A ədədi B ədədinin bölənirsə, demək istəyir ki, demək B ədədi A-ya bölünə bilir. Onda əbob elə A-nın özü alınır. Doğru cavab A-dır. Qaydalarda var idi. Orada keçilmişdi. İndi ona da əsaslanmaq olardı. İstəyirsiniz misal üzərində izah edeyim ki, məsələ sizə tam aydın olsun. Məsələn, yazırıq əbob. Əbob ən böyük ortaq bölən deməkdir. Məsələn, tutaq ki 12 və 6. İndi burada A demişdik də, yəni 6-nı qabağa yazaq. 6 və 12. Burada 6 12-nin bölənidir. Ona görə də hər ikisi üçün ən böyük ortaq bölən 6-dır. 6 6-ya da bölünür. 12 də 6-ya bölünür. Hər ikisi bölünür. Buradan 1 çıxar, buradan 2. Bu nümunənin üzərindən fikrimizi izah edə bilərik. Düşünən B variantı idi. Sonra 82-ci sualı elədik. 83-cü suala baxaq. Digər misallar həll eləmişik. Bunu silək ki, bizə mane olmasın. 83-cü sualda A ədədi B ədədinin, B ədədi isə C ədədinin bölənirsə, əbob AB vuraq əbob BC hasilini tapın. Əgər A ədədi B-nin bölənirsə, A ədədi B-nin bölənidir. Fikir verirsiniz, A ədədi B-nin bölənirsə, onda bu ifadədən qiymət A çıxacaq. Vuraq. B C-nin bölənirsə, onda bu ifadədən də B çıxacaq. Bərabərdə A vuru B. A, B də B variantındadır. 83-də B. Misal üzərində fikrimizi izah eləsək, onda yazaq ki, əbob. Məsələn, AB, A-nın əvəzinə 6 yazıram, B-nin əvəzinə 12, bayaqki kimi. Vuraq. Bu hissədir. Çünki A burada 6 12-nin bölənidir. 12 isə 24-ün məsələn bölənidir. Belə yazıb da. Yazıb ki, əbob ikincide. Məsələn, tutaq ki, 12 24. İndi fikir versəz, bax, 6 12-nin bölənidir. 12 də 24-ün bölənidir. İndi bunların əbobunu tapanda bu hissədən əbob 6 çıxacaq. Bu hissədən əbob 12 çıxacaq. Gördünüz, A-nı B-yə vurduq. Doğru cavab A, B alınır. Misal üzərində də deyə bilərsiniz. Düstur kimi də deyə bilərsiniz. Heç bir fərq yoxdur. Əsas odur ki, məsələni düzgün anlaya bilək. Bu hissədə sualların yazdıqlarımızı mən silim ki, bizə çətinlik yaradır. Qaralama hissəsi. Onu silək, sonra rahat misallarımızı yazmağa başlayaq. Demək, 84-cü suala baxaq. 84-cü sualda deyir ki, 83-ü elədik, AB çıxdı. Qarşılıqlı sadə ədədlər cütünü tapın. Bir-biri ilə qarşılıqlı sadə. Yəni, ortaq böləni olmayacaq. Məsələn, baxın, bu hissədə 36 ilə 39-un 3 bölənidir. 3-ə bölünsə 12 alınacaq. Bu 3-ə bölünsə 13 alınacaq. Burada ortaq bölən var. Məsələn, burada 7 ortaq böləndir. 7-yə bölsəz 2-dir, bunu 7-yə bölsəz 9-dur. Burada məsələn 45 ilə 5-də 45 ilə 44-də baxsa, gəlin bunu D-ni saxlayın, B-nin üzərində fikrimi deyim sonra. Məsələn, burada ikisini topladınız 48 12-yə 3-ə bölünəcək. Çünki 4 bölü 8 12 elir, 3-ə bölünür. Burada 5-in üstə 7 gələndə o da 12 elir, o da bölünür. Demək ki, bunun ikisi də 3-ə bölünür. Demək bu deyil. Bu deyildi, bu deyildi. Qaldı D variantı. Vuruqlara ayırıb da baxa bilərsiniz. Məsələn, 44-ün əvəzinə yazarsınız bura 4 vur 11. Bu da 9 vur 5-dir. Heç bir əlaqə yoxdur. Fikir verirsiniz, heç bir əlaqə yoxdur. Hər ikisində də bir ortaq vuruq olsaydı, onda bölən də olardı təbii ki. Belə. 85-ci sual. Qarşılıqlı sadə ədədlər cütünü tapın. Cüt ədədlərdə 2-yə bölünür, cüt ədədlərdə 2-yə bölünür, çıxarsınız. Hər ikisinin sonu 5 ilə qutarır, 5-ə bölünür, qalır bir dənə B variantı. Bu ədədlər qarşılıqlı sadədir. Yəni, nə deməkdir qarşılıqlı sadə? Elə bir ədəd tapa bilməzsiniz ki, 13 ədədi həmin o A ədədinə bölsün, 23 ədədi həmin o A ədədinə bölsün. Ya A ədədinə həm 13 bölsün, həm 23 belə bir şey təbii ki, mümkün deyil. Aşağıdakı ədədlərdən hansı 30 ədədi ilə qarşılıqlı sadədir?
30 ədədi ilə qarşılıqlı sadədir. 26 ola bilməz, çünki bu cüt ədəddir, bu da cütdür. 28 də cüt ədədlərdir, bölünə bilməz. 27 də 3-ə bölünür, 30 da, demək bu da ola bilməz. 29-dan qarşılıqlı sadədir. 86-cı sualın cavabı da D variantıdır. Sonra ədədlər verilib, ədədlərdən istifadə etməklə neçə qarşılıqlı sadə ədəd cütü yazmaq olar? Demək, uşaqlar, qarşılıqlı sadə ədədlərin əbobu 1 olur da. Əbobu 1 olanları götürəcəksiniz. 3 ilə 14-ün böləni yoxdur. Ona görə əbobu 1-dir. Demək ki, 1 yazarıq. Sonra soldan sağa yoxlayırsanız, bunların böləni var məsələn 3. Ona görə əbobu 1 deyil, demək qarşılıqlı sadə deyil. 3 ilə 19-un demək əbobu 1-dir. Demək ki, onlar qarşılıqlı sadədir. Ona görə 1 də yazarıq. Yəni 1 plus 1 də sanki. Sonra 3 ilə 81-in məsələn 3-ə bölünür hər ikisi. Qarşılıqlı sadə ədəd deyil. Bu 3-ü yoxlayandan sonra bunun üstündən bir xətt çəkib keçirsiniz 14-ə. Sola tərəf, soldan sağa. 14 ilə 15 qarşılıqlı sadə ədəddir. Çünki ardıcıl natural ədədlərin qarşılıqlı sadə ədəd olurdu. Onların əbobu hər zaman 1-dir. Plus 1 yazarsınız. 14 ilə 15-də 1 olacaq. Sonra 14 ilə 19-a da qarşılıqlı sadə ədəddir. Onun da yəni qarşılıqlı böləni, ən böyük orta böləni 1-dir. Ona görə plus 1 də yazarıq. Sonra 14 ilə 81-də də eyni 1-dir. Sonraki 14-ü də yoxladıq. 15 ilə 19-a baxacaqsınız. Qarşılıqlı sadə ədədlərdir. Yəni 19-un özü sadə ədəddir. Ona görə də sadə ədəd olduğuna görə elə 15 ilə də təbii ki, o qarşılıqlı sadədir. Plus 1 yazaq. Sonraki hissədə 15-i 81-dən yoxlasaq yenə əbobu 1-dir. Oradan da 1 çıxacaq. Demək ki, yox, burada yox. 15 ilə bu 3-ə bölünür. Bunlar ikisi yox, çıxmaz. Bayaq ki, biri silək. Bu biri artıq yazmışıq. Çünki bu da 3-ə bölünür. Bu da 3-ə bölünür, alınmaz. 15-i də yoxladıq. 19 ilə 81 də qarşılıqlı sadə ədədlərdir. Oradan da 1 çıxır, əvəzinə 1 yazır. Demək, ümumi sayı nə qədər olur? Sonra yazıqlarımızı sayacaq 1, 2, 3, 4, 5, 6, 7 dənə. Demək, qarşılıqlı sadə ədədlər 7-dir. Bu formada tapılır ancaq. Soldan sağa tapacaqsınız. Demək, 88-də də ədədlərindən istifadə etməklə neçə qarşılıqlı sadə ədədlər cütü yazmaq olar? Burada yenə 2 ilə 4 qarşılıqlı sadə deyil. Çünki onların əbobu 1 deyil. Məsələn, əbob 2, 4 götürsəz 2, 4-ün bölən olduğuna görə cavab 2 çıxar. Amma əbob qarşılığı 1 olanda bu zaman qarşılıqlı sadə ədəd sayılır. Bu deyil. 6 ilə yenə qarşılıqlı deyil. Cüt ədəddir, bölünür. 8 ilə yenə olmayacaq. 2 ilə 9 bəli. Yəni əbob götürsəz 2 və 9. Bunun cavabı əbobu 1-dir. Ən böyük ortaq böləni 1. Demək, 1-in yazmaq oldu. Sonra bu 2 çıxdı da 4 ilə cüt ədədlər olduğuna görə 6 ilə baxsız alınmayacaq, 8 ilə alınmayacaq. 4 ilə 9-un əbob 4 və 9 yazsaq, onun cavabı yenə 1 çıxacaq. Demək, qarşılıqlı sadə ədəddir. Bu 2 ilə 4-ü yoxlamışıq. 6 ilə 8-ə baxsaq cüt ədədlərdə əbobu 12-dir onların. Demək ki, alınmır. 6 ilə 9-a baxsaq, onlar da 3-ə bölünür. Demək, alınmır. Demək, burada 6-nı da çıxırıq. Qaldı 8, 9. Ardıcıl natural ədədlərin əbobu hər zaman 1-dir. Əbob 6, 8 və 9 yazsaz, əbob 1 çıxacaq. Onda 3 dənə qarşılıqlı demək ədədlər cütü yazmaq mümkündür. Doğru cavab B variantı. Əkob verilən bu 18 və 24-ü hesablamağı bizdən istəyir uşaqlar. Nə etməliyik? Ədədin əkobunu tapmaq üçün əvvəlcə sadə vurğulara ayrılaq, etap mərhələ danışarıq. 2-yə bölsəz 9-dur, 3-ə bölsəz 3-dür. Bu 3-ü yaxşı yazaq. Sonra yenə demək 18 bölü 2 9, 9 3-ə 3-dür, 3 3-ə böləndə də 1. Bunu yazdıq. Sonra 24-ü götürsək, 24-ü bölərik 2-yə 12, 2-yə bölsəz 6, 2-yə bölsəz 3, 3 3-ə böləndə 1. Demək, nə alınır? Bu hissədə alınıb belə bir vuruq, bu hissədə belə bir vuruq. Hər zaman birini götürüb tam olaraq yazırdıq. Adətən ən çox olanı yazırdıq. Yəni sol tərəfdəki 2 vur 2, vur 2, vur 3. Yəni burada birisi bu uzunluğunda yazmaq ehtiyacı yoxdur. 2-nin kubu vur 3 şəklində də yazmaq olar bunu. Vuraq. İndi baxırıq. Bax burada 2-nin sayı 3 dənədir. Bu 2-yə artıq ehtiyacı yoxdur. 3 bir dənədir, amma burada 2-dən 3 var idi. Demək 3-ün biri də gələcək bura. Buradan alınacaq doğru cavab. Demək 9 vur 8, o da 72 alınır. 72 doğru cavab C variantı. 90 sualda Əkobu yenə eyni qaydada uşaqlar hesablayacaqsınız. Vurğuları ayırmaq ən yaxşı yoldur. 54-ə vurğuları ayıranda 2-yə bölsəz alınır 27, 3-ə bölsəz 9 alınacaq.
Sonra onu 3'ə bölsəz 3 alınır. 3'ü 3'ə böləndə 1 alınır. Buradan alınacaq ki, bu aydındır. Keçək o birine digəri 72'yə. 72'ni 2'yə bölsəz 36'dır. 2'yə bölsəz 18'dir. 2'yə bölsəz 9. 9'u 3'ə 3. 3'ü 3'ə 1. Demək, birin tam olaraq götürüb yazırsınız. Məsələn, bax, bunu götürürük. Götürərik bu hissədən. Gətirək bura tam olaraq. Tam gəlmədi deyəsən. Tam götürək. Madem ki, bu formada götürməyə başlamışıq. Və bunu tam olaraq götürüb gətirərik bura. Və baxarıq burada nə var, digəri də yox. Məsələn, burada 2 var, onun əvəzinə bu hissədə bir dənə 2 var, əvəzinə 2 götürmüşük. Bu hissədə 3 var, 2 dənəsi var, onun əvəzinə 2'sini götürmüşük. Biri artıq. Demək, o bir dənə 3'ü də gətirərik bura. Demək, alınacaq 2'nin kubu vur 3'ün kubu. 2'nin kubu vur 3'ün kubu. Burada nə alınır? 2'nin kubu 8, 3'ün kubu 27. 27'ni də 8'ə vuranda doğru cavab B variantı alınacaq. 91-ci suala baxaq. Əkov verilib, yenə də hesablamaq istəyir bizə. Eyni qaydada işləyirik uşaqlar. Demək, yazırıq ki, bu isə 150, 150 ayrılıq vuruqlara 2'yə bölsəz 75'dir, 5'ə bölsəz 15'dir. 3'ə bölsəz 5'dir, 5'i 5'ə bölsəz 1. Sonra keçirik digərinə 480 yazarıq. Bölərik 2'yə 240, 2'yə bölərik 120, 2'yə bölərsə 60, 62'yə 30, 32'yə 15, 15'i 3'ə 5, 5'i 5'ə 1. Demək, birinin vuruqları, əkov axtarırsa, birinin vuruqlarını tam olaraq, bunun vuruqlarını tam olaraq götürərik. Alınsa, 5'i yazarıq. Belə götürərik tam olaraq. Nəsə, bu qalsın, elə eləməyəcəm. Əvəzinə bax, ikiləri sayaq buradan, bu hissədən ikiləri. Yazaq ki, bir dənə 2'miz var burada. 1, 2, 3, 4, 5. 2'nin üstü 5 vuraq. Bir dənə də 3 var, 3 vuraq. Bir dənə də 5 var, 5. Digərində 1, 2 var, onun əvəzinə 2 burada varımızdır. 2 dənə 5'imiz var, amma onun birinin əvəzi var. Demək, birin yazarıq. Əkov tapanda belə eləyirik. 3 burada var, əvəzinə götürmüşük. Demək ki, qalanına ehtiyac yoxdur. Bunların vurup hasilini tapsaq olacaq. Demək, bu isə 3 vur 25, 75. Təxminən belə alınırdı. 32 vur 75. Bu ədədin hasildən alınan cavab bizim sualımızın cavabıdır. Onun cavabı da A variantı alınacaq. Çünki vuranda ilə alınır. Sonra keçdik bu digərinə. Deyir ki, 66 və 30 ədədlərinin ən kiçik ortaq bölünəni, yəni əkobunu tap. Yenə eyni qaydada uşaqlar götürərik 66-nı ayırarıq vuruqlara. 2'yə bölsəz 33'dür, 3'ə bölsəz 11, 11 11'ə bölünsə 1. Digər hissədə 30 götürərik, onu bölərik 2'yə 15, 15'i bölsəz 3'ə 5, 5'i 5'ə 1. Birin tam olaraq götürürsünüz bunu. 2 vur 3 vur 11. Digərini isə baxırıq. Məsələn, burada 2 var, onun əvəzinə 1, 2 götürmüşük, ehtiyac yoxdur. Bir dənə 3 var, əvəzinə 3 götürmüşük, ehtiyac yoxdur. 5 var, amma onun əvəzini götürməmişik, ona görə 5 yazarıq. Həllində 6 vurub 5, 30. 30'u vuracaq 11'ə, o da bərabər 330. Doğru cavab D variantı. 93-cü suala baxırıq. Deyir ki, AB qarşılıqlı sadə ədədlər olarsa, əkov AB-nin üstünə əbov AB-ni taparıq. Qayda var idi. Deyir, qarşılıqlı sadə ədədlərin əkovu həmin sadə ədədlərin bir-birinə vurulması. Yəni, bu əkov AB-nin əvəzinə yazacaq A vur B. Məsələn, tutaq ki, 2 dənə qarşılıqlı sadə ədəd götür. 3 vur 5. Əkov 3 belə götürək. Əkov ən kiçik ortaq bölünən 3 və 5 götürsəz, 3'ə də 5'ə də bölünən ən kiçik ədəd 15'dir. Yəni 3 vur 5'dir. Qarşılıqlı sadə olanda elə olur. İndi üstə gələk. Bunların əbobuna baxsaq, məsələn, hansı ədəd tapa bilərsiniz ki, 3-də o ədədə bölünsün, 5-də o ədədə bölünsün. O yalnız 1 ola bilər. Plus 1. Demək, AB plus 1 olur. O da ki, D variantından düz gəlir. 94-cü suala baxacaq. 24 və 28 ədədlərin ortaq olmayan sadə vuruqların hasilini tapın. Sadə vuruqlara ayırıb baxaq görək ortaq olanı hansıdır, olmayan hansıdır. Ən rahatı odur. 24'ü bölsəz 2'yə 12'dir. 12'ni 2'yə bölsək 6'dır. 2'yə bölərik 3 olar. 3'ü 3'ə bölərik 1. Digərində isə 28'dir. 28'i bölərik 2'yə olar 14. 2'yə bölərik 7'dir. 7'ni 7'yə 1. İndi bizdə deyir ki, ədəddən ortaq olmayan sadə vuruqlar. Baxın, 2 2 ilə ortaqdır. 2 2 ilə ortaqdır. Ortaq olmayan sadə vuruqların hasilini tapanda buraya yazacaqsınız. 3 vuraq 7.
Demək, bax, bu fikir verin, bu 3 burada var, digərində 3 yoxdur, 7 də burada var, digərində yoxdur. Burada bir dənə 2 artıq qalıb. Bu 2-nin əvəzi var, bu 2-nin əvəzi var. Amma bu 2-nin əvəzi yox. Demək, ortaq deyil. Ona görə 2-ni də gətirərik. 6 vur 7, 42 C variantı. 94 də həll elədik. 95-ə baxaq. Yenə də eyni tipli sualdır. Ədədlərin ortaq olmayan sadə vuruqlarının hasilini tapın. Əvvəlcə ortaq olmayan sadə vuruqlarını tapaq, sonra hasilini də taparıq. 120-ni vuruqlara ayıranda 120 ayırırıq vuruqlara 2-yə bölərsiz 60, 2-yə bölərsiz 30, 2-yə bölərsiz 15. 15-i 3-ə böləndə 5, 5 5-ə 1. Digərində isə, məsələn, bunu vuruqlara ayırdı, keçək digərinə. Digərində 160-ı vuruqlara ayrılmazdır. 2-yə bölsəz 80, 2-yə bölsəz 40 alınır, 2-yə bölündə 20, 2-yə bölürsüz 10, 2-yə bölürsüz 5, 5-i 5-ə böləndə 1. Demək, ortaq olmayan sadə vuruqlara baxaq. 2-ni götürsəz 10 əvəzi var. Bu 2-nin əvəzi var. Bu 2-nin əvəzi var. 3-ü götürsəz digər tərəfdə 3 yoxdur. Demək, bu ortaq olmayan sadə vuruqdur. 5-i götürsəz digər tərəfdə 5 var. O da demək ortaqdır. Əks tərəfdə bir 2 qalıb boşda. Onun əvəzi bu tərəfdə yoxdur. Ona görə yazaq 2 vuraq. Bir dənə də əlavə 2 var. Onun da əvəzi yoxdur. Onu da yazırsınız. Alınır 4 vur 3, o da bərabərdir 12. Doğru cavab D variantı. 95-i də elədi 96-da. Əkob 14-30-dan Əkob 14 demək. Əbob 14-30-dan Əkob 14-30-un hasilini tapmağı bizə tapşırır uşaqlar. Demək, uşaqlar, bunları ayrı-ayrılıqda tapırıq, bunu və bunu. Sonra da onları bir-birinə vuracaq. 14-ü demək 2 vur 7 şəklində göstərmək olar vuruğu olaraq. 30-da 3 vur 2 vur 5 şəklində. Onda əbobun tapanda hər ikisində olanı götürürük. Bir dənə 2 10 hər ikisində var. Demək bunun əbobu olur 2. Onu yazaq, bu hissəyə yadda qalsın. Vuraq. Əkobu götürəndə 1-in tam olaraq götürüb yazırdıq. 3 vur 2 vur 5. Buradan 2-ni götürmək istəsək 2-nin əvəzi var. Götürmüşük. Ona görə götürmürük. Amma 7-nin əvəzi yoxdur. 7-ni götürəcəyik. Alınır oradan da demək 30 vur 7 olanda 210 da bu olacaq. İndi demək 2 vur 210 alınır. O da ki 420 deməkdir. Doğru cavab B variantı 96-da. 97-ci suala baxaq. Eyni tiplidir. Onu biraz sadə həll üsulu vardı, amma biraz o Əbobun qaydaları biraz yuxarı sinifdə keçiləcəkdi. Da onu demədim o formada. Sinif səviyyəsinə uyğun danışdım. Əbob 13-60-dan Əkob 13-60-ı tapmağı tapşırır. Demək 13 bilirsiniz ki, sadə ədəddir. Onun böləni yoxdur. 60-dan o heç bir halda qarşılıqlı sadə ədəddir. Ona görə də qarşılıqlı sadə ədədlərin əbobunu tapanda əbobu 1 eləyir. Bunların ikisini əbobu eləyəcək 1. Vuraq. 2 qarşılıqlı sadə ədədin əbobun demək bunlar bir-birinə qarşılıqlı sadə ədəddir. Çünki onun özü demək 1-ə bir də 13-ə bölünür. 60-da 13-ə bölünür. Demək bunlar qarşılıqlı sadə ədəd. Qarşılıqlı sadə ədədlərin əkobunu tapanda əkob onların hansına bərabər? Burada 13-ü 60-a vuracaqsınız. Doğru cavab alınacaq bu hissədən 6 18 78 780. Doğru cavab 97-də C olacaq. 98-ci suala baxaq. Yəqin ki bunu başa düşdünüz burada nə demək istədim. Yəni burada bir də qayıdıram bu fikrə ki, birdən aydın olmaz. 13 ilə 60 qarşılıqlı sadə ədəddir. Bu o deməkdir ki, siz elə bir ədəd tapa bilməzsiniz ki, birdən başqa. Bir dənə biri ola bilər. 13 o ədədə də bölünsün, 60 da o ədədə bölünsün. Bir dənə 1 olur. Əgər iki ədədin ən böyük ortaq böləni 1 olanda, onda onlar qarşılıqlı sadə ədəd olur. 1. Qarşılıqlı sadə ədədlərin əkobu qayda var idi. Qaydaya əsasən qarşılıqlı sadə ədədlərin əkobu onların bir-birinə hasilidir. 13 vur 60 şəklində olur. Ona görə buradan cavab belə alınır. Məsələn nədir? Biraz sadə ədəd qoysaq başa düşərsiniz. Yazsaq ki, əkob, ümidvaram ki, başa düşmüsünüz, məsələn deyirəm ki, biraz daha asan da olar. Əkob 3 və 5 yazsaq, bunlar qarşılıqlı sadə ədəd olur. Bunların ən böyük ortaq bölünəni hansı ədəd bunların ikisinə də bölünür? 3 vur 5 bərabər 15. 15 3-ə də bölünür 5-ə də. Ona görə bu qarşılıqlı sadə ədədlərin əkobu onların bir-birinə hasil olur. 97-ni həll eləmişik. Əkob 8 A və 8, əbob A və 8 bərabər 32 olarsa A-nı tapın.
Demək uşaqlar, bax bu kitabda 14-cü səhifədə belə bir düstur var, belə bir qayda var. Əkob AB vuraq Əbob AB bərabər A vur B alınır. Yəni bu düsturu tətbiq eləyəndə onda qayıdaq həmin suala, həmin demək hissəyə qayıtsaq, qayıdıram həmin suala fikir verin. Həmin düstura baxdıq da, düzdür? Əkob AB vur Əbob AB-dirsə, demək 32-nin dəyəri nə alınacaq? A-nın B-yə nisbəti, yəni birinin o birinə vurulması, hasili daha doğrusu. A vur B, yəni ki 8 A vur 8 bərabər 32 olacaq. Buradan da A-nın qiyməti bərabərdir 32-ni böləcəksiniz 8, o da bərabər 4. B variantı. İnşallah bu 99-cu sualı həll etmək üçün burada belə bir qayda keçmişik. İndi bundan əvvəlki suallarda da var idi. Əkob AB vur Əbob AB bərabərdə A vur B qaydasından istifadə eləsək, məsələni həll edə bilərik. Məsələn, gələk həmin məsələyə yazarıq ki, burada Əbobun qiyməti 2-dir, Əkobun qiyməti isə 36-dır. Demək, biz yazsaq ki, Əkob AB vur Əbob AB, Əkob, belə yazaq elə, Əkob. Daha doğrusu birinci Əbob verilibsə, Əbob yazaq. Əbob, A və 4, həmin qaydaya əsaslansaq, vuraq Əkob, A və 4, bərabər, yəni A ilə 4-ün Əkobu bərabərdir. Biz də bilirsiniz ki, qaydaya əsasən A vur 4 olacaq. İndi burada Əbobun yerinə, Əbobun qiyməti, yəni 2-ni yazsaq, vuraq. Əkobun qiyməti Əkob A4-ün A və 4-ün əvəzinə 36 vur yazsaq, onda bərabər olar A vur 4-ə. Belə bir tənlik alarıq, sadə bir tənlik. A vur 4 bərabər 72 olacaq. Çünki bu vuranda 72 eləyəcək. A bərabərdir 72-ni elə burada ixtisar da elə bilərdiniz 2 ilə. A 18 qalardı. İxtisarla da tapa bilərdiniz. Doğru cavab 18A. 100-cü suala baxaq. 100-cü sualdakı cədvələ əsasən cədvəldə A ədədinin sadə vurğuları və sadə vurğuların sayı göstərilmişdir. A ədədinin sadə vurğuları ayrılışını göstərir. Demək, sadə vurğu 2 və onun sayı 2. Yəni olur 2 üstü 2-nin kvadratı, yəni 2 kvadrat vuraq. Sadə vurğu 3 sayı 1, yəni 3 üstü 1. Yəni ki, birisi o yazmaya da bilərsiniz. Sadə vurğu 2 5 sayı 2, yəni 5-in kvadratı. 2-nin kvadratı 5-in kvadratı vur 3 olacaq. O da C variantında var. Növbəti suala baxırıq. 101-ci sualda deyir ki, cədvəldə ədədlər yenə eyni tipli sualdır. Sadə vuruq 2, onun sayı 3 olanda olur 2-nin kubu, vur. Sadə vuruq 7 və onun sayı 2 olur. Bunun hasil zamanı buradan olacaq 8 vur 49. 49 da 8-ə vursaq 8, 9, 72, 2 yazaq. 7-yə da 32, 39. 392 də buradan alınır B variantı. Növbəti suala baxaq. Euler-Venn diaqramı verib. Euler-Venn diaqramda AB ədədlərinin sadə vurğular vermişdir. Diaqrama əsasən Əbobu tapın. Əbob ən böyük ortaq böləndir. Bu hissədə baxsaq B-nin dairəsinə, görərsiniz B-nin dairəsində 2 vur 3 vur 7 var. Vurğuları belədir. A-nın dairəsinə baxsaq, orada isə 2 vur 5-dir. İndi bunların ortaq, hər ikisinin üçün ortaq vurğu. Diaqramdan birbaşa 2 də yaza biləriz adı-cavab. Amma belə baxa da bilərik ki, burada hər ikisi üçün ortaq olan vuruq. Bilirsiniz ki, əgər 2 hər ikisi üçün ortaq vuruqdursa, demək hər ikisinin ortaq böləni sayılır da. Ən böyük ortaq bölən. Çünki 5-dən başqa ortaq vuruq yoxdur, 2-dən başqa ortaq vuruq yoxdur axı. Ona görə də ən böyük ortaq bölən olacaq 2, yəni A variantı. Növbəti suala baxaq uşaqlar. Euler-Venn diaqramı əsasən AB ədədlərinin sadə vurğuları verilmişdir. Diaqram əsasən Əkobu tapın. Bu dəfə Əkobu bizdən istədir uşaqlar. Əkobu tapanda nə edirdik? Burada B-nin vurğuları eləyəcək B bərabər 2 vur 3 vur 7. A-nın vurğuları isə 5 və 2-dir. 5 və 2. O qayda ilə də tapa bilərsiniz. Amma belə birbaşa da yaza bilərsiniz. Birini tam götürürük. Adətən o vurğuların sayı çox olanı götürürsünüz. 2 vur 3 vur 7 olacaq. Bu B idi. A-ya baxırıq ki, A-nın hansı orada var, hansı yoxdur. A-da 2 vurğu var. Burada 2 vurğu olduğuna görə onu gətirmərik bura. Çünki 2 vurğu var. A-nın 5 vurğu var, amma burada 5 vurğu yoxdur. Ona görə 5-i də yazarsınız. Bu halda demək, həll zamanı alınacaq 2 vur 3, 3 6 vur 5, 30, 30-u da 7-yə vuranda 210. Doğru cavab alınacaq C. Növbəti suala baxaq. 100-ü də həll elədik. 104-ə baxırıq. 104-cü sualda deyir ki, diaqram əsasən AB ədədlərin ortaq olmayan sadə vurğuların hasilini tapın. Ortaq olmayan sadə vurğu. B-nin sadə vurğuları 2 vur 3 vur 7-dirsə, A-nın sadə vurğuları 2 vur 5-dir. 2 vuraq 5. İndi burada ortaq olmayanları soruşur. Bax, görürsünüz, 2 hər ikisi üçün ortaqdır. Euler-Venn diaqramda A-nın dairəsindən B-nin dairəsinə hər ikisinə aid olub. Ortaq olmayan sadə vurğuları 5-dir, 3-dür, bir də 7-dir. Bunlar ortaq deyillər.
Demək 3 vur 5 15, o da 7-yə vuranda 105 alınır. Demək doğru cavabımız C variantı olacaq. 105-ci sualda deyir ki, diaqramda A və B ədədlərinə sadə vurğular verilmişdir. Əkob AB ilə Əbab AB-nin bir-birindən fərqini tapacağıq. Əvvəl əkobu tapaq. Əkobu tapanda 1-in tam olaraq götürürük. B-nin vurğuları budur. 2 vur 3, vur 5, vur 7. Belə eləyirdik. Sonra demək, digərində isə yəni A-nın vurğuları isə bu hissədir bütöv bunlar. İndi bunu dairəni çıxdım. Yəni 2 vur 3 vur 2 dənə 3 var, 2 dənə də 2. 3 ilə 2-nin hərəsinin əvəzinə 1 var, amma burada 2-lərin sayı biraz çox idi. Yəni 2 dənə 2 vardı. Ona görə bir dənə də 2 əlavə eləyirik. 3 də 2 dənə idi, 1-ni də əlavə eləyirik. Bunun hasili tapsaz, indi bu oldu əkob. Əbaba gəldikdə, əbab AB-ni tapanda orta vurğuları tapırsınız. Orta vurğular da hər ikisi üçün 2 3-dür. Yəni onda əbab olur, eləyir 2 vur 3 bərabərdir. Birincinin bunun hasilinin qiyməti alınar. Demək 6, burada vur 6, 36 vur 35, 7, 3, 5 vur 7, 35, 36 vur 35, 1260 çıxaq 3, 2 vur 3 də 6 eləyir. Oradan da alınır 1254. Doğru cavab D variantı. Yəni əkobu da tapırsınız, əbubu da, sonra da bir-birindən çıxırsınız. Sonra 106-cı sualda deyir ki, aşağıdakilərdən hansı, demək, hansı doğru deyil? A. Natural ədədlərin ən kiçiyi yoxdur. Natural ədədlərin ən kiçiyi uşaqlar 1-dir. Bu səhv fikir olduğuna görə götür. Yəni natural ədədlərin ən kiçiyi 1-dir. Var. Digərləri niyə düz sayılır? Ona bir baxaq. Natural ədədlərin ən böyüyü yoxdur. Çünki natural ədədlər müsbət sonsuzluğa qədər gedir. Ona görə. Sonra burada tam ədədlərin ən kiçiyi yoxdur. Bəli, tam ədədlərin ən kiçiyi mənfi sonsuzluqdadır. Tam ədədlərin ən böyüyü yenə də müsbət sonsuzluq. Ona görə də A doğru cavab. Növbəti baxaq suallara. Demək, aşağıdakilərdən hansılar doğrudur? Tam ədədlərin cəmi tam ədəddir. Bəli, çünki orada kəsr ədəd ola bilməz. 1 doğrudur. Tam ədədlərin fərqi tam ədəddir. 2 də doğrudur. Elə 1, 2 doğrudur. Tam ədədlərin hasili tam ədəddir. Bu da doğrudur. Tam ədədlərin nisbəti tam olmaya bilər. Məsələn, 1 də tam ədəddir. Mənfi 2 də tam ədəddir. Bunların bölünməsi mənfi 0,5 eləyir. Yəni, burada görürsünüz, tam ədəd alınmır. Misalla isbatını vermək olar. 1, 2, 3 doğru idi. 107-ci cavabı A-dır. 108-ci sualda Rum rəqəmlərinə aid sual görürəm. Deyir ki, onluq say sistemində yazın. Deməyin. Burada baxırıq, hissə baxırıq. Burada 10-1-dir. Bu hissə isə demək, L 50-dir, L hərfi. L çıx 10. Yəni 50 çıx 10-dur. Demək, bu hissənin əvəzinə yazarıq 40, üstəgəl, bu hissənin əvəzinə 9, bərabərdir 49. Doğru cavab D variantı. 109-cu sualda Rum rəqəminə verilmiş bu ədədi soruşur. Demək, bilirsiniz ki, burada D 500-dür. Bu da L10 sağ tərəfində olanda üstünə gəlir. Qaydaya görə Rum rəqəmindən verilmiş ədəddən Rum rəqəmində sağ tərəfdə olanda üstə gəlir, sol tərəfdə olanda çıxılır. Bu hissə sanki 500 plus L, yəni 50. 500 plus 50 eləyir, yəni 550. Üstə gələ. Bu hissə isə 10 çıx 1-dir, yəni 9. O alınır ki, 559. Doğru cavab A variantı. Yox, 559. Yox, bu C variantı. 109-da C variantı. 110-cu suala baxaq. Demək, bu hissədə olmalıdır. 110-cu sualda nə deyir görək uşaqlar? Rum rəqəmi ilə verilmiş ədəd verilib. Deyir ki, bu ədədləri yenə də onluq say sisteminə görə yazacağıq. Demək, bu hissədə hissə baxırıq. Bu hissə bilirsiniz ki, M 1000-dir. Sağ tərəfində D olanda üstünə demək 500 gələcək. Olacaq 1500. 1500 yazaq bunun əvəzinə. L demək C 100-dür. L-dəki 50. Olur üstə gələ 150. Bu hissədə isə 10 çıx 1-dir. O da ki 9 eləyir. İndi burada nə alınacaq? 1659. 1659. Burada da D variantı doğru. Hamısını cəmləyirsiniz üst-üstə. Sonra keçdik o birinə digər. 111-ə baxırıq uşaqlar. 111-də deyir ki, verilmiş bu ifadə ilə bu ifadədən kiçik olarsa A ədədinin mümkün qiymətlərini tapın. Biz deyirik ki, ədədlərin müqayisəsi zamanı eyni mərtəbədə olan ədədlərə baxırıq. Hansı böyüksə o böyükdür. Əgər sonraki hissədə, məsələn, bu 4 olsa, onda 68452 alınır. Bu kiçik olacaq. Demək, bu bərabərsizlik pozulacaq, düzgün olmayacaq.
Bu hissənin böyük olması üçün, məsələn, A 5 olsa, demək, daha doğrusu kiçik olmasında, yəni bu hissənin kiçik olması lazımdır. Ona görə də A-nın qiyməti 4 ola bilər, 3 ola bilər, 2 ola bilər və 1 ola bilər. Bu halda olar. Amma məsələn, bura 5 yazsaq, demək 1, 2, 3, 4 demişik. Məsələn, bura 5 yazsaq, artıq bu hissə belə böyük olacaq da, ona görə də bərabərsizlik düzgün olmayacaq. A-nın mümkün qiymətlərinin sayını soruşurdu bizə. 4 dənə mümkün qiyməti mümkündür. Hə, 0 da ola bilər. A 0 da ola bilər. Ona görə 4 yox, 5 dənə olacaq. Bu ifadədə deyir ki, birinci verilən bu ədəd digərindən böyükdürsə, A-nın mümkün qiymətlərinin sayını tapacağıq. Demək, fikirləşirik ki, məsələn, A-nın qiyməti A-nın mərtəbəsində, digər tərəfdə A-nın mərtəbəsində 5 dayanıb. Demək, A-nın qiyməti bu 5-dən kiçik olmalıdır ki, ümumilikdə bu ifadə ikinci ifadədən kiçik olsun. Onda A-nın qiyməti demək, mərtəbəsi 5 mərtəbəsindən kiçik olmaq üçün 4, 3, 2, 1 və 0 ola bilər. Ümumilikdə sayı da 5-dən eləyir. Demək ki, doğru cavab B variantıdır. 112-yə baxaq. Bölünən, böləndən 24 vahid böyükdür. Qismət 3 olarsa böləni tapın. Təsəvvür edin ki, bölən yazıram bura. Bölən bərabərdir. İstənilən ixtiyari bir K ədədisə, bölünən. Həmin o K ədədinin üstünə 24 gəlməlidir. Çünki 24 vahid böyükdür. Onda qismət 3 alınırsa, alınır ki, K plus 24 bölək K ədədinə, qismət, yəni bu bölünmənin nəticəsi 3 alınır. Buradan tənasib formasını həll eləsək, bunu vursaq 3K alınar, bərabərdir. K plus 24 şəklində yazılır. K-nı əks tərəfə keçirsəz 2K bərabər 24. Oradan da K bərabərdir 24 böl 2. O da bərabərdir 12. Doğru cavab D variantı. Digər suala baxaq. Verilən 3n plus 1 ədədi cüt olarsa, aşağıdakılardan hansı cütdür? Yəni bu ifadə cüt ədədi alınırsa, cüt olursa, bizə cüt cavab lazımdır. Fikirləşirik ki, 3n plus 1 ifadəsinin bərabər cüt olmalıdırsa, bura cüt yazıram. Bu hissə tək olduğuna görə, gərək bu da tək ola. 3n tək olmaq üçün n gərək tək ola. Çünki n-i cüt ədəd versəz, məsələn 2 versəz, 2 vur 3, 6 eləyər. Onun üstünə də oldu cüt ədəd. Cütün üstünə də tək gələndə 6 plus 1, 7. Yəni tək eləyəcək. Görürsünüz, 2 verə bilmərik ona görə cavaba. N tək ədəd olmalıdır. Məsələn, n 3 ola bilər. Yəni, onda bu zaman 3 vur 3 alınar 9, üstünə 1 gələrsiniz 10 olar, o da cüt ədəd alınar. Demək ki, bu halda 3n ifadəsi hökmən tək ədəd olmalıdır ki, 1 ilə cəmləyəndə o cüt ədəd versin. 3n də tək olmaq üçün n özü tək olmalıdır. Demək, n tək ədəddir. N tək ədəddirsə, baxaq variantları. N təkdirsə, onda tək vur 5. Yəni, tək deyərkən, məsəl üçün 3 fikirləşin. 3-ü 5-ə vursaz, yəni istənilən tək ədədi fikirləşə bilərsiniz. 3 vur 5 eləyər. Olar 15. Olacaq tək ədəd plus cüt ədəd. 15 üstə 2 gələndə buradan tək ədəd alınır. Alınır tək ədəd. Amma bizə deyib ki, cavab cüt olsun. Buradan n tək ədəd olduğuna görə tək vur 9 eləyir tək. Təkin üstə 6 gəlsəz, yəni cüt gəlsəz, yenə də tək ədəd alınacaq. Amma bizdən yenə cüt istəyirdi. Demək, bu variantda cavab deyil. N tək ədəd, yəni tutaq ki, 3-dür. 3 4-də eləyir 12. 12-nin üstünə 7 gəlsəz 19. Buradan alınacaq tək ədəd. Demək, doğru deyil. Buradan n tək ədədsə, məsələn, üstüsə, üstünə 11 gəlsəz, alınar 14. Yəni, gördünüz, tək plus tək bərabər cüt. Ona görə də doğru cavab D variantı. 113-ü də həll elədik. 114-ə baxırıq. 3 ardıcıl cüt ədədin cəmi 84 olarsa, bu ədədlərdən ən kiçiyini tapın. Təsəvvür edin ki, ən kiçiyi ixtiyari istənilən K ədədidir. Ardıcıl cüt natural ədədlərdə təbii ki, üzərinə 2 gəlməklə tapılacaq. Çünki, məsələn, deyək ki, bir cüt ədəd fikirləşin 6. Bundan sonraki cüt ədəd 8-dirsə, demək 6 plus 2 alınır. Burada K plus sonraki ədəddə 8 plus 2, yəni 10 alınacaq. Sonra 12, belə-belə. Yəni, hər dəfə 2 art-arta gedir. Üstə gəl 2 alınır. Üçüncü ardıcıl cüt ədəd isə bu ifadənin K plus 2 ifadəsinin üstünə K plus 2-nin üzərinə bir əlavə 1-2 gələrsə. Yəni ki, alınar ki, K plus 4. Belə alınar. Bunların hər üçünün cəmi 84 alınırsa, gəlin cəmliyə baxaq. K plus 2, onun da üzərinə gəlirik. K plus 4-dür. Alınır 3K plus 6. 3K plus 6 alınıb cavab.
o da bərabər etsə, yəni burada birbaşa belə də yaza bilərdik. Bərabər 84 yazardıq. Hə, buradan alınacaq k, 3 dənə k var deyə 3k üstə gəl 2 plus 4, yəni 6 bərabər 84. Buradan k bərabər 3k bərabərdir 84 çıx 6, 3k bərabərdir 78. Burada da k bərabərdir 78-i böləcəksiniz 3-ə uşaqlar. 3'ə oradan da bərabərdir 26 alınacaq C variantı. 115-ci suala baxaq. Deyir ki, aşağıdakılardan hansı tək ədəddir? 2-nin istənilən qüvvəti cüt ədəd eləyəcək. Bu isə təkdir. Cüt ədədi tək ədədə vuranda cüt ədəd alınır. Belə keçmişdik. Ona görə də bu cüt ədəddir. Amma bizdən tək soruşur. Ona görə o deyil. 3-ün istənilən qüvvəti, tək ədədin istənilən qüvvəti təkdir. Cüt ədədin istənilən qüvvəti də demək cütdür. Cütün qüvvəti cüt olur, təkin qüvvəti tək. Buradan tək ədəd alınır, qüvvəti olur tək, vuraq, tək ədəddir, qüvvəti yenə tək, təki təkə vuranda da tək alınır. Bizdən təki soruşurdu, demək doğru cavab 115-də C-dir. Cüt ədəd üstə gələk, cüt ədəd alınacaq, o da cüt ədəd verir, bu deyil. Tək ədəd plus tək ədəd, o da bərabərdir cüt ədəd, tək ədəddən tək ədəd toplayanda cüt ədəd alınır, demək bu da deyil. Sonraki suallara baxaq. 116-cı sualdır ki, aşağıdakılardan hansıları həmişə mürəkkəb ədəddir? Sadə ədədlə mürəkkəb ədədin cəmi sadə də ola bilər, mürəkkəb də ola bilər. Biz qaydalarda bunu keçmişdik. Ona görə də bizə mürəkkəb ədəd lazımsa bu deyil. 2 mürəkkəb ədədin cəmi mürəkkəb də ola bilər, sadə də. Bu da deyil. 2 sadə ədədin hasili mürəkkəb olacaq. Çünki burada artıq vuruq var. Məsələn, 2 dənə sadə ədəd götürün. Bir 5 götürək, bir dənə də 7. Çünki 5 1-ə və özünə bölünür, 7 1-ə və özünə bölünür. Buradan 35 alınacaq. 35 3-ə də 1-ə də bölünür, 5-ə də bölünür, 7-yə də bölünür, 35-ə də bölünür. Demək ki, bu mürəkkəb ədəddir. Sadə ədədlə mürəkkəb ədədin hasili. Bir sadə ədəd götürəm, deyək ki, 5 götürün, bir dənə mürəkkəb ədəd götürək. Məsələn, deyək ki, 8 götürək. 5 8-in 40 eləyər, buradan 40 ədəd də mürəkkəb. Yəni vuruq varsa 2 dənə, demək ki, bu alınan hasil bu vuruqlara ayrı-ayrılıqda bölünəcək, axı ona görə də o mürəkkəb ədəd olacaq. Həmişə mürəkkəb dediyinə görə buradan 116-da D variantı doğru cavabdır. 117-ci suala baxaq. Verilən bu ədədi soruşur ki, 5-ə bölünməsindən alınan qalığı tapın. Biz deyirdik ki, bu halda bu son 2 rəqəmdə məsələn 70-dən sonra nə var? 9 var. 9-un özün 5-ə bölsəz uşaqlar 1 qalar, qalıqda da 4. Qalığı da elə bu 4 olacaq. Doğru cavab A variantıdır. Demək, sonraki suallara baxaq. 118. Aşağıdakılardan hansı 6-ya bölündükdə alınan qalıq ola bilməz. Yəni ki, demək istəyir ki, bu qalıq ola 7, 5, 3, 2 bunlar qalıq ola bilməz. İstənilən ədədi böləndə qalıq 7 ola bilməz. Qalıq 5 də ola bilər, 3 də 6 da. Məsələn, niyə? Deyək ki, qalıq 6 olsa, ədədin bölünmənin nəticəsi olaraq. Məsələn, deyək ki, 30 bir dəqiqə bir dənə ədəd ki 18 plus 7 25 məsələn. 25-i bölsək 6-ya cavab çıxar 3. Məsələn, belə yazanməli də cavab 3 qalıq 7. Çünki bu qalıq hissə, bu 7 hissə bu böləndən böyükdür axı. Ona görə də bunu belə yazmaq olmaz. Qalıq 7 ola bilməz. Burada olacaq 4, qalıq olacaq 1. Çünki qalıq bölənin özündən böyük ola bilməz ona görə. Doğru cavab A-dır. Növbəti suala baxaq. A-nın hansı qiymətində verilən bu ədədi 9-a bölünür? Bu ədədi təşkil edən rəqəmlərin cəmi 9-a bölünürsə, demək ədəd özü də 9-a bölünür. Yazarıq 3 plus 4 plus 4 plus 5 plus 7. Plus 2 dənə A var, yəni 2A. İndi bunun nəticəsinə bax. Buradan 7 plus 4 alınır 11, plus 5 16, üstünə də 7 gəlsəz 23. 9-a bölünməkdən ötürü bu 2A-nın qiymətinin 27 9-a birlikdə bölünür. 2A. Yəni bu plus 2A bərabər 27 olsa, onda 9-a bölünər. Baxaq. 2A bərabərdir. 27-dən çıxsaz 23 qalar. 23 çıxaq. 2A bərabərdir 4-ə. A-nın qiyməti bərabər 2. Demək A-nın qiyməti 2 olsa alınır. İndi bura 2 yazsaz, burada 2 yazsaz, hamısını toplayanda 27 alınacaq. 27 də 9-a bölünür, 3 alınır. Ona görə bu ifadə bütövlükdə 9-a bölünür deməkdir. Doğru cavab D variantı. 120-ci suala baxırıq. 120-də deyir ki,
6-ya bölünən ən kiçik 3 rəqəmli ədəd ilə 4-ə bölünən ən böyük 2 rəqəmli ədədin cəmini tapın. Gəlin bu ədədləri əvvəl tapaq. Demək uşaqlar, ən kiçik 3 rəqəmli ədəd 100 ədədidir. 100 amma 6-ya bölünmür. Çünki 100 həm 6-ya bölünmək üçün o 2-yə də bölünməlidir, 3-ə də. Amma bu 2-yə bölünməsi sadədir, çünki cüt ədəddir. Amma bu 3-ə də bölünmək üçün bura gərək 102 yazaq. Çünki bu halda 1 plus 0 plus 2 3 alınır, 3 3-ə bölünür. Demək ki, bu ədəd 3-ə bölünəcək. Ədəd cüt ədəd olduğuna görə o 2-yə də bölünəcək. Demək, ən kiçik 100-ə bölünən ən kiçik 3 rəqəmli ədədi artıq tapdıq. 4-ə bölünən ən böyük 2 rəqəmli ədəd. 2 rəqəmli ədədlərin ən böyüyü 99-dur. Amma 99 4-ə bölünmür. 99-dan kiçik 4-ə bölünən ədəd, yəni biraz kiçikdir. Çünki 99-dan böyük deyə bilmərik. Çünki o artıq böyük desəz, artıq 3 rəqəmli olacaq. Burada isə bizə deyirdi ki, 4-ə bölünən ən böyük 2 rəqəmli ədəd. Bəs 2 rəqəmli ədədlərin içərisində 4-ə bölünən hansıdır? Məsələn, burada 2 rəqəmli ədədlərin ən böyüyü 99-dur, o bölünmürsə, amma 96 4-ə bölünür. Demək, bizə deyir ki, hər iki ədədi tapmışıq. Biri alınıb 102, digəri isə 96. Ədədlərin cəmin bizdən istəyirsə, 102-nin üstünə 96 gələcək uşaqlar, 96 gəlirik. Alınır 8, burada 9, 100. 198 B variantı. Növbəti hissənin izahında bu bölmənin 121-dən sona qədər olan testlərin hamısını izah edəcəm. Növbəti videolarda görüşənə qədər kanala abunə olun, videonu bəyənin. Sağ olun.